Bayıl həbsxanasında Azərbaycan Xalq Cümhuriyyətinin qurucularından biri, ictimai-siyasi xadim Məhəmmədəmin Rəsulzadə, Yosif Stalin, SSR-nin keçmiş baş prokuroru Andrey Vyshinski və başqaları cəza çəkib. Stalin isə ümumilikdə 8 dəfə həbs olunub. Bunlardan 6-sında həbsxanadan qaçmağı bacarıb. Bayıl türməsində 8 ay cəza çəkən Kobanın bura hələ bir neçə dəfə də gətirildiyi deyilir. Bəzi əfsanələrə görə isə ona bu türmədən qaçmağa Məhəmmədəmin Rəsulzadə kömək edib. Koba Stalin olduqdan sonra Rəsulzadəyə olan borcunu ödəyib. Əslində isə bu əhvalat belə baş verib.